Salam, xəbərlərin əsas buraxılışına baxırsınız. Rəis müavinə, polis var. Bəli. Havada ziyarətin qarşısı alınır. Azərbaycanda dəyişilmələrə ehtiyac var. Göy dağıdıblar, veyran qoyublar bunu, cənab prezident. Xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. 21 ildir yetim övlad saxlamışam. Mən ona yazığım gəlir ki, məndən sonra o necə olacaq? Hazır bəyənə çatdı. Özə deyir Azərbaycan gözəldir. Özə deyir özəl dövlətdir. Orda qalan adam olmayacaq. Amma arxaya gələcək. Yol verir, yol verir. Nə yaxşı marşrutların pulu qaldırırlar. Nə yaxşı çörəyə qaldırır. Nə yaxşı işığı, qazı suyu qaldırır. Gəncədə icra hakimiyyətinin qarşısında baş vermiş hadisəni mən törətmişəm. Abi prezident, eşit, eşit mənim. Mən ölürəm abi. Ruslan, mən yəmiyim, nə? Canan başıma. Ay, burada! Haqqınıza ki dağlar bu arada nə demək istəyirsiniz, Əmrəx xan? 11 min mi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Canım, uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin, hamısı bu millət qadından danışmam. Səminə Fəri, bizə paralar tökələr Qarabağa, biz gedək orada vuruşaq qadınlığımızla, o torpaqları alaq. Haqqınıza və xalqınıza sahib çıxmaq arzusu ilə özünüzə yaxşı baxın.